Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan dairəsindən Binəqədi Sentralinə gedən yolun üstündə şəxsi tikili həyət evi çıxıb satışa. Ev yeni təmirdən çıxıb. Həyətinə baxaq. Həyətin bir hissəsi yaşıllıq üçün nəzərə alınıb. Bir hissəsi tamir daşlarla üzlənib. Evin qarşısında balkonu var. Gördüyünüz bu hissədə ehtiyat su anbarı var, 8 tonluq. Kombi aparatı bu hissədə quraşdırılıb. Mətbəxdən balkona qapı qoyulub buradan. Həyətinə baxaq bir də buradan. Daxil olaq evin içərisinə. Bura dəhlizidir. Sanitar qovşağıdır. Bura uşaq üçün nəzərdə tutulmuş yataq otağıdır. Geniş dəhlizi var. Bura bir yataq otağı. Qonaq otağıdır. Aksesuarlar da quraşdırılıb hamısı. İkinci iri yataq otağıdır. Bura isə mətbəxidir. Mebellər də yığılıb. Bu hissədən də balkona çıxışı var. Evin ilkin qiyməti təyin olunub. 110 min manat. Real alıcı olsa qiymətdə endirim olacaq. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Əgər sizin də saçma makineniz varsa bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, bu qədər.